Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Bugün lülə kebab hazırlayıram. Mən bir aşbaz, kebab pişirən deyiləm. Sadəcə, bəzi şirniyyatları, yeməkləri çəkib paylaşmağı xoşluyuram. Hobi kimi belə deyim. Bugün də lülə kebab hazırlayıram. 1 kilogram az yağlı mal əti istifadə edirəm. 400 gram da qoyunun quyruğundan. Bunları ət çəkən maşından çəkirəm. Ət çəkən maşından çəkdim. Daha sonra 2 baş soğanı soyuram. Soyub yuduqdan sonra bacardığınız qədər çox nazik doğrayın. Ortasındakı cücərilmiş hissəsini doğramıram, bir kənara qoyuram. Daha sonra bacardığınız qədər incə-incə doğrayın. Nə bacarsanız incə doğrayın ki, ətin içində çox kobud, diri-diri qalmasın. Soğanların hər ikisini də doğradım. Daha sonra ətə əlavə edirəm. Yoğurmağa başlayıram. Duz atmıram. Ən sonda duzu atıram şişə çəkəndə. Bacardığınız qədər çox yoğurun. Lülə kebab yoğurduqca gözəlləşir, açılmır, şişdə qalır. Mən bir saat, hələ artıq olar, bir saat bunu yoğurduqdan sonra, yəni fasilələrlə deyim ki, biraz dincəlib, elə yoğurdum. Yoğurduqdan sonra bu döymə üsul deyilir. Döymə üsul nədir? Əti mən 4 parçaya bölürəm, 3-4 parçaya bölün əti. Daha sonra masanın üzərinə də çırpa bilərsiniz, yəni ata bilərsiniz və yaxud da qaba da əlavə ata bilərsiniz, videoda görəsiniz. İlk öncə çoxlu yoğurun. Çoxlu yoğurduqdan sonra izah eləmək istədiyim budur. 3 parçanı mən döymə üsulundan elədim. Nə qədər çox döysəniz, ətiniz, lüləniz o qədər gözəl alınar. Baxın, bunu deyirəm. Çoxlu döyün. Atın əti, ət özün tutsun. Ət özün tutduqca rəngi də açılır. Ağa çalır rəngi. Çoxlu döyün, döyün. Hissələrə bölsəniz, mən elədiyim kimi asan olar. Çünki o ətin hamısını birdən eləmək çətindir. Və döydüyüm ətləri də əlavə edirəm. Qazana, ləyənə. Daha sonra yenə başlayıram döyməyə, yoğurmağa. Biraz istiyot, toz qara istiyot və biraz duz. Zövqünüzdən asılıdır. Çox və az istifadə edə bilərsiniz. Mən duzun, istiyotun miqdarını sizə deyə bilmərəm. Göz qərəli atdım. Daha sonra yenə bunu yaxşıca yoğururam. Yoğurduqdan sonra bir kasanın içərisinə duz əlavə edirəm. Duzun içərisinə bir xörək qaşığı duz əlavə elədim, su da əlavə etdim. Deyərsiniz ki, bu suyun rəngi niyə belədir? Biz naxçıvan duzundan istifadə edirik, onu kirkərədə çəkirik. Yəni, süfrə düzü deyil, saflaşdırılmış. Ona görə rəngi qarıya çalır. Əlimi duzlu suya salıram, daha sonra ətdən bir parça götürürəm. Şişdərəm, şişə düzürəm, şişə çəkirəm, belə deyim. Hər dəfə görürsünüz, əlinizə ət yapışır, əlinizi duzlu suya vurun. Ki, açılmasın, rahat olsun. Bütün ətin hamısını bu üsulla hazırlayıram. Ətin hamısını hazırladım, gördüyünüz kimi. Daha sonra manqalı qalayıb, manqalı qalayırıq.
və lülələri düzürük. Pişirməyi mən pişirmədim, evdə həyat yoldaşım hazırladı. Baxan hər bir kəsə təşəkkür edirəm. Dəstəyinizi əsirgəməyin. Hələlik.